İllər öncə bir bəy sizi dəlicəsinə sevib. O dərəcədə sevib ki, sizin adınızı övladına qoyub. Siz onun sevgisindən xəbərdar idiniz. Bəli, olub belə bir şey. Hətta o qədər sevib ki, mənim adımı öz evladına qoyub, vaxtsız dünyasını dəyişib, məmur olub. Könxam, cavabınızı qəbul edirəm. Cavabınız isə sujetdədir. Deməli xanım, mənim yoldaşım hərbiçidir. Qulyev Abdüləli, Sılam oğlu, podpolkovnik. Təyyivlağa təyin olmuşdu, zanvayinkum. Bir də işdən gəldi, dedi, bir televizora bir qız çıxıbdı 15 yaşında, 16 yaşında. Mənim yoldaşımın da o vaxtlar olardı, haradasa bir 35 yaşı. Bu qız dedi, nə gözəl oxuyur, bu qız nə gözəl oxuyur. Həmin gündən bu qız oldu ailəmizin bir üzvü. Elə arzulurdu ki, bir uşaq olsun, onun adını mən könül qoyacam. Bu qız dünyaya gəldi. Onun şərəfinə qoydu könül. Ay aman, gecə, gündüz bir var ki, belə insanın mahnısına vurğun olasan. Bunun özünə də vurğunuydu ki, onun oturuşu, duruşu, xanımlığı məni valeh eləyib. Mən həyatımda bu dərəcədə müğənniyə vurğun olmamışım. Vaxt gəldi, dəyişdi, biz Bakıya gələsi olduq. Gəldik Bakıda o infarkt keçirtdi. İnfarktdan sonra elə bil ki, biraz ağrılar olurdu, gecələr yata bilmirdi. Uca Könül xanımın mahnıları ona, mən deyim ki, bir dərmən idi. Sonra gecələr mahnısı çıxanda sizi inandırım ki, səhərəcə o gecələr mahnısından yatırdı, dururdu. Deyirdi Könül xanım bu mahnını elə bil ki, mənə görə yazıbdı. Bilir ki, mən gecələri yatmıram. Mənə həmişə xahiş edirdi ki, əgər mümkünsə, bir dəfə Könül xanımı görüb çatdıra biləsən ki, bizim ailə bunu bu dərəcədə sevir. İndi elə qismət oldu ki, mən onu sağlığında o sözləri çatdıra bilmədim. O özü dünyada olmasa da, yəqin ki, ruhu şad olacaq ki, mən onun arzusunu yerinə yetirdim. Siz inanırsınız, o vəsiyyətə gedən, rəhmətə getməmişdən qabaq da vəsiyyət elədi ki, mənim qəbrimin daşının üstünə Könül xanımın bir kuplet şeirini yerləşdirərsiniz. Biz həmin mahnını elə qəbr üstə də yazmışıq. Elə bilirəm ki, borcundan çıxdı onun ailəsi, nə bilim uşaqları ki, biz onun ruhunu şad elədik.